Amerikan futbolunun qarşılaşmaları zamanı fanatlar darıxmırlar. Arkansas, Texas qarşılaşmasında da belə olub. Arkansasın xanım fanatlarının biri stadionda kimsəni darıxmağa qoymayıb. Xanım azərkeş stadiona gələrkən ən əsas deyimini deyinməyi yaddan çıxarıb. O, stadiona qurşaqdan aşağı tamamilə çılpaq gəlib. Fanatın əynində təkcə köynək olub. Xanım oyun zamanı olduqca emosional görünür, həyəcanlanır. Onun şəkilləri sosial şəbəkələrdə surətlə yayılıb. Arkansas 27-33 hesabı ilə məğlub olub.